Makron hakimiyyəti Cənubi Qafqazın yeni reallığı ilə barışa bilmir, vəziyyəti bilərəkdən gərginləşdirir. Bölgəyə silah sursat gətirir. İravanda daimi hərbi ataşesinin təyinatını hazırlayır. Məqsəd isə yeni münaqişələr üçün zəmin yaratmaqdır. Eyni zamanda Afrikadakı keçmiş müstəmləklərindən əli yüzlən, daha doğrusu həmin ərazilərdən qovulan. Fransa məğlubiyyət donuna bürünməyi qəbul etmir. Baden-Badenin mavi gecələrində Ulduzları seyredərək yeni müstəmləkəçilik siyasətini Qafqaza gətirməyi barədə düşünür. Əlbəttə, Makron düşüncələrinə davam edə bilər. Biz isə bir neçə ay bundan əvvəl Fransa'nın təəssürü ilə bölgəyə göndərilmiş Avropa İttifaqının mülki missiyasının regionda göstərdiyi tamaşanı unutmamışıq. Həmin missiya bölgədə heç nəyə nail ola bilmədi. Maraqlıdır. Vaxtilə mülki missiyadan dən vuran Fransa indi də hərbi missiya haqqında düşünür. Düzdür, Makron dünya səyyaha Kristofor Kolumb deyil ki, yeni ərazilər kəşf etsin, amma Napoleon kimi özgə torpaqlarında neokolonizm siyasətini tətbiq etməyə çalışır. Bu bir daha onu deməyə əsas verir ki, Fransanın militarizasiya siyasəti Cənubi Qafqazda sülhə ən böyük təhlükədir. Fransa Cənubi Qafqazda və xüsusilə Ermənistan və Azərbaycan arasında sülhün bərqərar olmasında maraqlı deyil. Və Fransa siyasi rəhbərliyinin verdiyi mesajlara görə belə başa düşmək olar ki, məsələ təkcə silahların satılmasında deyil, eyni zamanda Fransa Müdafiə Nazirliyi Ermənistan e, silahlı qüvvələrinin e, təkmilləşdirilməsində, onların hazırlanmasında da iştirak etməyi nəzərdə tutur. Və bu bölgədə Ermənistan silahlı qüvvələrinin hazırlanması, onların döyüş qabiliyyətinin yüksəldilməsi kimə qarşı yönləndirilə bilər? Aydin məsələdir ki, bu yalnız Azərbaycana və Türkiyəyə qarşı yönəlmiş hərəkətlərdir. BMT Təhlükəsizlik Şurasının daimi üzvlərindən olan Fransa 30 ilə yaxın müddətdə ATƏT-in Minsk qrupunun tərkibində yer alaraq güyə münaqişənin həllinə çalışırdı. Əslində isə Ermənistanın işğalçıq siyasətini dəstəkləmişdi. Azərbaycan Qarabağ problemini özü həll etdikdən sonra Fransa açıq formada bölgədə öz maraqlarını məhz Ermənistanı dəstəkləmək istiqamətində təmin etməyə çalışdığını göstərdi. İndiki halda Fransa çox gözəl bilir ki, Azərbaycan bölgədəki silahlı birləşmələri tək silah etdikdən sonra sülh gündəliyini irəli sürüb. Fransa isə sülhə atəş açır. Millət vəkili Cavanşir Fəiziyevin sözlərinə görə nə Ermənistan, nə də Fransa Azərbaycan və Türkiyənin birgə hərbi gücünün qarşısında dayanmaq iqtidarında deyil. Əgər Ermənistan Fransa'nın bu e, təxribatına gedərək öz silahlı qüvvələrini modernləşdirmək və xüsusilə Fransa'nın verdiyi silahlar əsasında modernləşdirmək qərarına gələrsə, deməli ki Ee, Ermənistan, e Ermənistan güclü sürətdə silahlanmaya meyllənib və onun iqtisadiyyatı da maliyyə imkanları da məs silahlanmaya yönələcək. O zaman ölkənin özünün iqtisadi inkişafı, sosial inkişafı e, kənarda qalacaq və əlbəttə Ermənistan əhalisi bundan narazı qalacaq və hakimiyyət dəyişikliyi baş verəcək. Fransa ilə yanaşı bir sıra digər Avropa ölkələri də Ermənistanın silahlandırılmasına dəstək verir. Hollandiya parlamenti Ermənistana hərbi dəstək göstərməyə çağırışlar edir. Bütün bunların fonunda Azərbaycan, Fransa, Hollandiya kimi ölkələrin regionu yenidən müzakirə ocağına çevirməsinə imkan verməyəcək.